Güzəşli şərtlərlə ev alan zabit ve gizirlərin kredini müəyyən hissəsi dövlət tərəfindən ödəniləcək. Bu, Prezident İlham Əliyevin gənclərin hərbi sahədə təhsil almasının təşviq olunması ilə bağlı tədbirlər haqqında imzaladığı fərmanda əksini tapıb. Bu güzəş 2024-2025-ci tədris ilindən başlayaraq ailə təhsil müəssisəsinə və hərbi kollecilərə daxil olan kursantlar üçün nəzərdə tutulub. Belə ki, onlar Azərbaycan ordusunda 5 təqvim ili zabit və gizir kimi həqiqi hərbi xidmət keçdikdən sonra sözü gedən imkandan yararlana biləcəklər. Burada da iki dənə rejim var. Biri adi ipotek kreditləri ki, kredit şərtləri 7-8%-dən başlayır, təminat olub olmasına asılı olmayaraq. Bir də sosial ipoteka kreditləri, güzəşli ipoteka kreditləri ki, burada faizlər 3.7-4% həcmində formalaşır. Bu təbəqəni, bu sahədə təhsil alan şəxsləri müəyyən müddətdən sonra güzəşli ipoteka hüququnun yaradılması həm sosial cəhətdən ədalətlidir, həm də bu sahəyə marağı artırır. Şəxslər daha güzəşli şərtlərlə dövlət fondu hesabına maliyyələşən güzəşli kreditə əldə etmək imkanına çatır. Yəni, hərbiçilər ev alarkən ipoteka və kredit zəmanət fondunun vəsait hesabına güzəşli ipotekadan istifadə etdikdə müvafiq yaşayış sahəsinin qiymətinin 15%-ə qədər olan hissəsi dövlət tərəfindən qarşılanacaq. Hərbi və digər liqotlu şəxslər var ki, onlara güzəşli şərtləri, yəni 4%-li ipotek kreditləri əldə edə bilirlər ki, həmin mövcud vəziyyətdə 4%-li ipotekalara ayrılan məbləğin dəyəri maksimal 100 min manatdır və əmlakın digər hissəsini isə alıcı özü toplamalı və banka təqdim etməlidir. Həmin hərbiçilərin ümumi sosial yaşam xərclərinə müsbət təsir edəcək və onları uzun illər kredit ödəmədən azad edəcək. İpoteka üçün nəzərdə tutulan evlərə yeni binalar, torpaqlı və sifarişlə tikilən həyət evləri 70-ci illərdən sonra inşa olunan xüsusən 9 mərtəbəli binalara aiddir. Nilufər Səlim, Əminə Əhmədzadə, Təli Səhər.